Rusiya Federasiyasının paytaxtı Moskvada, Azərbaycan Respublikasının Rusiya Federasiyasındakı səfirliyində yaradılmış seçki məntəqəsində azərbaycanlılar öz seçki hüquqlarından istifadə edərək Azərbaycan Respublikasının prezident seçkilərində iştirak edirlər. Yerli vaxtla səhər saat 8:00-da açılan seçki məntəqəsində səhər saatlarından fəallıq hiss olunmaqdadır. Seçkilərdə iştirak edən Azərbaycan Rusiyadakı səfiri Polad Bülbüloğlu ilk öncə seçki hüququndan istifadə edib səs verdi. Jurnalistlərin açıqlamasında isə Azərbaycan Rusiyadakı baş diplomatı bu günün hər bir xalqın, hər bir dövlətin taleyində çox vacib bir gün olduğunu vurguladı. Azərbaycan xalqının düzgün seçim edəcəyinə inandığını bildirdi. Tam qəlbimlə inanıram ki, müdrik Azərbaycan xalqı düzgün seçim edəcəkdir və buna şübhə yoxdur. Hamı son illər Azərbaycanın böyük uğurlarına şahiddir. Hamı görür gündən günə necə Azərbaycan inkişaf edir. Təbii ki, biz burada Azərbaycanın Rusiyadakı səfirliyində hazırlıq işləri görmüşük. Bir 1500 qədərə kimi öz vətəndaşlarımızdan gözləyirik. Saat 8-də məntəqə açılıb. Mən bu fürsətdən istifadə edib hamımızı təbrik eləmək istəyirəm və Azərbaycana, xalqımıza yeni-yeni uğurlar diləyirəm. Diplomat ilk dəfə səs vermək hüququndan istifadə edən Azərbaycan vətəndaşlarına Azərbaycan Rusiyadakı səfirliyinin şəhadətnaməsini də təqdim etdi. Özlərini bölüşən gənclər ölkədən kənarda yaşamalarına baxmayaraq vətən qarşısına borclarını yerinə yetirdiyini bildirdilər. Я студентка ГИМО университета и участвую первый раз на выборах президента. Для меня это вообще большая честь и большое волнение, потому что я считаю, что я сейчас участвую просто в каком-то большом историческом событии, и это очень волнительно. Для меня это долг. Я горжусь, что я пришла на выборы, проголосовала. Это очень волнительно. И мне понравилось всё. Səfirlikdə açılan 17 saylı Yasamal 3-cü seçki dairəsinin 47 saylı seçki məntəqəsinin sədri Ağalar Atamoğlanov məntəqədə qeydiyyatda olan Azərbaycan vətəndaşlarının sayının 1499 nəfər olduğunu vurğulayıb. O əlavə edib ki, adları siyahıda olmayan müvəqqəti Rusiya Federasiyasında yaşayan azərbaycanlılar da seçki hüquqlarından istifadə edə bilərlər. Belə ki, onlar səfirliyə gələrək pasportlarını təqdim edir və yerindəcə vətəndaşların səs verməsi üçün siyahıya alınma aparılır və şərait yaradılır. Rusiyadakı səfirlikdə Yasamal 17 saylı 3-cü seçki dairəsinin 47 nömrəli seçki məntəqəsi yaradılıb və bu məntəqənin fəaliyyəti üçün biz artıq bir aydan öncədən bütün hazırlıq fəaliyyətlərimizi həyata keçirmişik, vətəndaşlarımızı burada qeydiyyata götürmüşük. Məlumdur ki, bunun üçün konsulluq uçotu əsasdır və bunun əsasında bizdə 1499 seçici qeydə alınıb. Aktiv şəkildə seçkilər, fəal şəkildə iştirak edirlər hazırda. Nəzərinizə çatdıraq ki, ölkəmizin Moskvadakı səfirliyi ilə yanaşı Azərbaycanın Sankt-Peterburqdakı və Yekaterinburqdakı baş konsulluqlarında da seçki məntəqələri yaradılıb. Azərbaycan ictimai-siyasi həyatında, ölkənin inkişafında mühüm hadisələrdən biri kimi qiymətləndirilən prezident seçkilərində Rusiya Federasiyasının paytaxtı Moskvada, Azərbaycanın Rusiya Federasiyasındakı səfirliyində yaradılmış seçki məntəqəsində seçicilərin fəallığı müşahidə olunmaqdadır. Hər kəs seçki məntəqələrinə gələrək Azərbaycanın gələcəyinə səs verir, öz vətəndaşlıq borclarını yerinə yetirirlər. İqbal Rüstəmov, Hikmət Külverdiyev, İnfiraz Moskva.